Kim nağara ifasıtsa Elşen Kasımov bir alkışlayar. Klasik ritim ifası. Akademik. Ben buna akademik lakabı vermişim. Yani nağara akademik. Dostumuzdur, kadrimizdir. Elşen, kırdala onu ya bre. O Heydar Sarayı'nda çalmış daha öyle bir yaradı. Sulu beni çekti zaman gözüze. Elşan Ekan. Mehman sen de arada bir. Thank you.
Eşen Kasımov. Kardeşim. Hal aldı. Ejdahanın söhbəti yoktu. Mən Elşen hakkında operatordan xahiş edirəm. Mən Elşen hakkında bir neçə kəlmə söz demək istəyirəm. Yəni Elşen Kombinat Kasımov. Bu gözəl sənətkarın atası Nərvan kişi. O da gözəl nağda ifasıdır. Batısı oğlu Kamran. Tanışsınız ha, Elçinlə, Elnurla muğamı müşahid edir. Oğlu da gözəl nağda ifasıdır. Elşen Kasımov bir də alqışlayaq. Minnətdaram Tahir Zakirova ki, Elşen bu günləri Şaiqin balasının toyundadır. Burada hamı musiqiyə qiymət verən insanlardır. Mən Şaiq qardaşıma minnətdaram ki, bu günləri bu gözəl məclisi Ramazan bayramı günü qurub yaradıb Azərbaycanımızın gözəl musiqiçiləri bu gözəl məclisi. Bəli, istəyirəm ki, qardaşım, yəni bizim dostumuzdur, əzizimizdir. Bu Sührən adından mən bilirəm ki, qardaşım da musiqiyə bağlı bir insandır, gözəl dostdur, gözəl qardaşdır, gözəl musiqicidir. Elə biləm, onun da Şaiqə 50 gözəl toy düğündə bu Sührən adından bir təbrik olar. Olar mı? Bu rəzim. Allah mübarək eləsin. Şaiqin gözü aydın olsun. O gün olsun ki, Şaiq, canım yarım, o gün olsun böyük tohum eləyəsən. Bundan da böyük bir məclis eləyək. Allah xoşbaxt eləsin. Allah sənə balı, sənlə bir yerdə, sənin üstündən əksik eləməsin. Öpürəm. Sənətkarlar da ki, fəxrimizdə öpürəm. Sağ ol. Sağ ol qardaşım, öpürəm səni. Bax, Şaiqin burada nə qədər əziz dostları var. Şaiq hamıya gərəkli oğlandı. Şaiq hamıya ürəkli insandı. Şaiq elə bir şəxsiyyətdir Sumqayıtda, elə bir dostdur, elə bir qardaşdır ki, elə bir musiqiçidir ki, hamıya mehriban insandır. Çünki özü mehriban ailənin, mehriban ocağın evladıdır. Ona görə mən bir daha bu nəslin, Qaraqoyunlar mahallının bu gözəl oğluna çox mübarək edirəm. Atası, bir də əli kişini alqışlayaq, çünki nəvəsi 50 bugün toyunda. Aqsaqal başqa şeydir, qurbalım sənə. Bir də qardaşlarım da bir təbrik eləsinlər, olar mı? Bu Sührən adından zəhmət olmasa, olar mı? Sən gözəl insansan, gözəl dostsan, Ramazan bayramıdır. Bugün də Əlinin gözəl günüdür. Qardaşım danışardı. Öpürəm səni. Bəli, Aşıq Elçin. Aşıq sənəti, ozan sənəti, böyük sənəti. Bir kəlimə Şaiq dostumuza, oğlunun əlinin bu toy gündə arzuları olsun. Mən də öz növbəmdə minnətdarlığımı bildirirəm. Bütün gələn qonaqlara, muzikantlarımıza, gözəl sənətkarımıza eşq olsun. Şaiq sizdə təbrik edirəm, böyük toyuna gəlir. Sağ sağ olun, minnətdarım sizə də sağ Elçin, üzr istəyirəm cəmaatda. Sən gələ bəlli sən də. Azərbaycan xalqı qələbə çalandan sonra qələbə xalqı başkəndi alıb də, sən bilirsən də. Qələbə çalandan sonra bütün Gədəbəylərin adı hamısı Azərbaycanın qələbə tarixinə yazılacaq. Öpürəm sizə Elçin. Zinnətdaram sizə. Saməddin. Öpürəm sizə Saməddin. Saməddin dostumuzdur, qardaşımızdır. Qardaşı ilə də dostam. Bu yaxında qardaşının oğlu toy olub. Bəli, Ayaz mənim əziz dostumdur, gözəl tarzanımızdır. Yəni ki, o da qardaşımızdır. Öpürəm sizə. Qardaşın adından, öz adından Şaiqə arzularım. Çox sağ ol, Akif müəllim. Təşəkkür edirəm sizə, mənə söz verdiyinizə görə. Şaiq, təbrik edirəm səni. Gün o gün olsun bu balaca Əli balanın, böyük toyun. O mahalda, Qaraqoyunlular mahalında qeyd eləyəsən. Bax, burada əyləşən qonaqlarla bir yerdə. Və mən buradan bizim elimizin gözəl sənətkarları, xalqımızın gözəl sənətkarları, Tahir Zakirov, görkəmli bir qarmonçalan. Alqışlayıram mən sizi, Tahir müəllim. Elman müəllimi alqışlayıram. Mən gözəl bir sənətkar, həqiqətən sənətinin vurğunu yox biz, hər birimiz. Və burada hər biri gözəl sənətkardır, Yeşən qardaşımız.
Təbrik edirəm bir daha. Bax burada Ramin qardaşımız əyləşib. Elsevər qardaşımız bu masada əyləşən hər bir kəsin adından təbrik edirəm. Gün o gün olsun böyük ton yerəsən. Hakim əlim sizə də təşəkkür edirəm mən. Səsin əcdaha deyil. Azərbaycanın soyadı Azərlə başlayır. Təhmiraz Şirinovdan soruşurlar ki, səs kim yaxşı müşahid elərdi? Azərdən başqa mənim müşahid elən yoxdur. Bir kəlmə. Azər. Bir kəlmə təbrik. Bir kəlmə Şaiqi təbrik. Allah xoşbaxt eləsin. Minnətdaram sənə. Minnətdaram sənə. Kamera gedirik Ədalət müəllimin yanına. Ədalət müəllim bizim dostumuzdur, fəxrimizdir. Ədalətli dünyamızın çox gözəl bir ziyalısıdır. Mən Ədalət müəllimi çox istəyirəm. Ədalət müəllim, xoş gəlmişsən. Öpürəm sən, gəlləm yanıma. Ədalət müəllim, sən doğrudan da gəlişinizlə bu məclisə böyük bir nur bəxş elədiniz. Siz böyük bir təşkilatın, böyük bir kollektiv rəhbərisiniz. Allah sənin canını sağ eləsin. Tam sakitçilik. Ədalət müəllim bilirsiniz ki, Sumqayıtda kimdir? Bu reklamaya ehtiyac yoxdur. Bir də alqışlayaq da ədalətli dünyamızın bu gözəl xoş gününü. Hər vaxtınız xeyir olsun. Əziz ziyafət iştirakçıları. Mən burada eləşən hər bir kəsi başda Şaiq müəllim olmaqla salamlayıram və bugün bu əziz gündə, əziz bayramda hər bir Azərbaycan müsəlman dünyasını demək olar ki, müsəlman dünyasını təbrik edirəm. Əziz bayram gününə Şaiq dostumuz bax bugün bu şadlıq sarayında bu kiçik müsəlman toyunu elədiyi üçün mən ona minnətdaram. Həqiqətən də bugün çox əziz gündür, Şaiq. Minnətdaramsa, bu günlərin sən iki ümdə borçdan çıxırsan. Birinci, o kiçik balamızı İslam dünyasına qədəm attırırsan, qədəmlər mübarək olsun. İkinci də, bu günlərin iftar süfrəsi aşımsan, gözəl İslam süfrəsi aşımsan, mən sənə minnətdarlığımı bildirirəm. Və bugün burada sənətçi dostlarımız var. Akif müəllim başda olmağının aparıcımız, Allah var eləsin, sizə əksik olmayasınız. Aqsaqqal kimi bu işi idarə edirsiniz. Sənətçi dostlarımızın adlarını qeyd elədiniz. Respublika səviyyəsində, dünya səviyyəsində öz dəsti xətləri olan, bax o yüksək səhnədə əyləşən sənətçilərimizi, həmçinin də bu zalda əyləşən sənətçilərimizi də mən salamlayıram, təbrik edirəm. Allah mübarək eləsin deyirəm, Şaiq, mübarək olsun. İslam dünyasına attığı o qədəmləri mübarək olsun. Allah mübarək eləsin inşallah. Hər birinizi təbrik edirəm. Oruç, bugünkü oruç namazınızı qəbul olsun. Kimlər tutursa Allah qəbul eləsin. Tutmayanlara Allah nəsib eləsin. Təbrik edirəm. Ədalət müəllim, sən yerin milli məclisdir, Allaha and olsun. Bir alqışlayaq, sözü verək İlman müəllimə. Məndən səlam olsun məclis əhlinə balam. Məndən səlam olsun məclis əhlinə. Xoş gəlmişsiniz, bismillah, ləşkərəm. Deyirəm, dostlar, bugünkü məclisimizi xoşbəxt olsun həmişə. Min bir Allah, bir Allah, ləşkərəm, balam, balam. Belə başa düşürəm ki, bu gün hamı təbrikim belə eləməlidir. Hamısı sənətçilərimizdir.
Ədalət. Ona görə Üzeyir dedi ki, Qarabağda uşaq qalində seyir yaşındadır. Ağdamlısa belə olmalı. O yüzden Ağdam da belə məzlədə iştirak edir. Söz verək Elman müəllimə. Elman müəllim, buyur əzim. Davud yadındadır, narada. Elman müəllim, buyur əzim. Sekiz haşirle yol versin. On devre, dokuz sekiz haşirle yol versin. Thank you.
Elman çok sağ olacağım. Gereksiz hal karşısında olunca gerekli el sənətkar olmak lazımdır. Elmanı da, mehmanı da, Elşad'ı da, Elvin dalgıştıram. Minnettarım her birinize. Şaik bu muzikleri yığıp bir yere ki, kardeşim, oğlumun toydu. Mən Azərbaycan muzikine ürəkdən bağlayam. Ona kadar Şaik'i alkışlamak lazım bu güzel sevince göre, bu güzel məhəbbətə göre, bu güzel təşrasına göre. Əli Babiye de, Əli Nəbiye de, hamının adından çok umar edirəm. Allah toyumuzu mübarək eləsin. Ramazan ayında belə bir məclis qurmaq hər oğlanın nəsib olmur. Çünkü bu ailə doğrudan ruzu bərəkətli ailədir. Allah bu ailə ruzu bərəkətli eləsin. Təbrik edirəm çevir edən kardeşim. Yağları mən kardeşime söyledim. Marif yok idi burada. Marif, sənə dərin minnətdaram. Sənə əziyyətin çoxdur. Öpürəm sənə, bağrıma basıram. Hər birisə dərin təşəkkürümü bildirirəm. Farik kardeşim, duyursun sen Farik'i. 50 bete 174 haşille yol versin. Burada 50'nin toyunda, burada profka olup ona göre 50 alkışlamak lazım. Eşk olsun meğerli. Her toydan tıkaç olmur ha. Bu da 50'nin sevincidir. 50 bete 174 haşille yol versin. Zakirov, böyle bir haş var. Xosrov müəllimin. Bu bir adını çekmeliyim. O alkışlayan haşille. Evvelce bir de Mirze'yi Dalican'da xaiş edelim, tertemiz tərəkəmi. Tertemiz tərəkəmi. Evvel Mirze'yi Dalican'da sonra tərəkəmi xaiş edelim, temiz tərəkəmi. Ondan sonra Davud Urdat dərdarım. Thank you.
minnettarım. Eyleşeyir hamımız xaric edelim. Səliqe sahmanla çok xaric edelim. Zähmet olmasa. Hamımız eyleşeyir. Kimin imkanı varsa. Zähmet olmasa. Mən hamını eşitirəm. Ancak bugün Şaiqin hayatında en güzel günü. Ona göre Şaiqin arzularını yerine getirmek lazımdır ki bu günleri onun oğlunun toydu. Gez bey, zahmet olmasa. Çok xahiş edelim hamıdan. Azer, ses ve grup olum sen. Eyleşin hamımız, çok xahiş edelim. Sumqay şehri Azerbaycanımızın genci ve kahraman şehridir. Biz hamımız Sumqay cemaatine borcluyuz ki Azerbaycanımızın ilk azadlık ve demokratiya hərəkatı Sumqayt'dan başlayır. Ona göre Sumqayt'a eşk olsun. Alkışlayan bütün Sumqaytlıları ve indi ise Rəqs grubu var. Sumqayt Rəqs grubu. Onlar da Şaiqi oğlumu güzel toy gününde təbrişe gəliblər. İcazənizle. Hamımız eyleşek, seyr edək, zähmet olmasa. Allah kəbli Faiqin canın sağ eləsin ki şahane şanlı sırayında böyle güzel kollektiv var. Eşk olsun. Eyleşir hamımız seyredir, zähmet olmasa. Sumqayt Rəqs grubu.